Mercedes-Benz GLE, yəni W167 kuzov almağa dəyərmi? Bu model Mercedes-Benz markasının ən uğurlu və ən çox bəyənilən modellərindən biridir. Bu modelin bir neçə mühərriklə təchiz olunmuş versiyaları var, lakin dünya ölkələrində və həmçində Azərbaycanda ən çox sevilən mühərriki 2 turbo mild M264 mühərrikli olan modeldir. 2 litrlik mühərrik kuzovun böyük olmasına baxmayaraq 48 voltluq mild hibrid sistemi ilə təchiz olunduğu üçün bu avtomobil həm sürətli, həm də qənaətcildir. 2 turbo mild hibrid sistemi ilə təchiz olunmuş 255 at gücünə və 9 pilləli avtomat transmissiyaya malik olan bu avtomobil həqiqətən də Mercedes-in şaheserlərindən biridir. Bu model Mercedes-Benz markasının premium SUV segmentinə aiddir. Həm askı sistemi, həm səs izolyasiyası, həm də dinamikliyi ilə digər modellərdən xeyli öndədir. Bu 5 səbəb GLE 350 modelini almaq üçün yetərlidir. 1. Premium salon. 2. Funksionallıq. 3. Askı sistemi və səs izolyasiyası. 4. Mühərrikin dözümlü və qənaətcil olması. 5-ci səbəbi isə Mercedes-Benz olmağı. Həmçinin Mercedes-Benz markasına məxsus olan bu model ailə üçün ən gözəl avtomobillərdən biridir. Çünki bu avtomobillərin 7 yerliyi də mövcuddur. 2020-2023-cü il aralığında olan bu modelləri Amerika hərraclarından vuruqsuz vəziyyətdə 20-28 min dollar aralığı əldə etmək mümkündür. Bu alış intervalı avtomobilin komplektasiyasından, rəngindən, yürüşündən, tarixçəsindən, həmçində 4matik və yaxud da 2matik olmasından asılıdır. Bu da o deməkdir ki, bütün xərclər daxil bu avtomobilin Bakı təhvili təqribi olaraq 35-42 min dollara gömrüklü və nömrəli vəziyyətdə sizə başa gəlir. Bazarda isə bu avtomobillərin satışı 50-60 min dollar aralığıdır. Yəni siz 3 ay gözləməklə həm premium segment avtomobil əldə edirsiniz, həm də ən azı 10 min dollar qənaət edirsiniz.